Ani ibn Abbasin, İbn Abbas də bilirsiniz məşhur səhabədir. 67-ci il dünyasını dəyişib. Fiqau lihi taala Allah talanın bu sözü barədə la tuharrik bihi lisanaka li ta'cela bih. Ya yani Allah talanın bu Qiyama surəsinin e, ayəsi 16-cı ay ayəsində deyir Allah tala burada buyurur. Onu tələsərək dili, Qurani oxumaq üçün dili tərpədərək tələsik oxuma. Bu ayəti təfsir eləyir və təfsirində buyurur ki, Peyğəmbər sallallahu əleyhi və səlləm kəne yu'alicu minə tənzili şiddə. Deyil, Peyğəmbər sallallahu əleyhi və səlləm vəhin şiddətindən, yəni onu elə bir ki, o şiddəti yüngülləştirməyə çalışırdı. Və o nə edirdi? Yüngülləştirməyə çalışaraq deyirdi və kəne mimmə yuharriku şəfətəy. Və bu şiddət onu sanki dodaqlarını tərpətməyə yönəldirdi, məcbur edirdi. Dodaqlarını tərpədirdi. Fəqəlib Nəbbas Əbnə bas buyurur və ana fa ana uharrikuhuma lakum kima kana rasulullah sallallahu alayhi ve sellem yuharrikuha və deyir ki mən də dilimi peyğəmbər sallallahu alayhi ve sellem necə tərpədirdisə dodaqlarımı və mən də elə tərpədirəm və qale Said Said ibn Cübeyr demişdir və ana uharrikuhuma kima ra'ayt ibn Abbas yuharrikuhuma və onun rivayət edən Said ibn Cübeyr də deyir mən də dodaqlarımı ibn Abbasdan gördüyüm kimi tərpədirəm və biz də dərsdə soruşduq şeyx də belə elə belə, -belə dodağın tərəfidir ki, mən də deyir, öz şeyximizdən gördüyünüz kimi dodağımı tərəfədir. Amma bu müselsəldir. Gələcək də müselsəldir deməkdir. Və fa harrik şəfətə və dodaqların tərəfətdi. Fəənzələ təala və Allah təala bu ayəni endirilə, təhərrik bihi lisanə kalitə'ələ bih. İn əleynə cəməhu və qur'anə. Yəni Qur'anı oxumaq üçün dodaqların tələsik yox, olaraq tərəfətmə. Biz deyir, onu e, cəm edib oxumaq bizə aidd biz onu cəm edib və bir läfsdə yəlb səni oxutmaq və vaxt oxutmaq bizə aidddir. Sonra İbn Abbas buyurur, yəni sanki ayələri təfsir eləyir. Aləcə muhulaka fi sadrika və taqra'uhu. Yəni cəməhu və Qur'anə. Onu cəm etmək, sənin isinlə də cəm etmək Allah aittir və onu sonradan sənin oxumağın da Allah aittir. Sonra buyurur: "Fə izə qara'nahu fəttəbi Qur'anə". Sonra Allah təalanın sözü ki, və biz onu oxuyanda və sən o oxunuşa nəyinə tabe ol. Bu sözlər hərsinə indi birbizah gələcək. Qalafestemi lahu və ansit. Yəni bu ayanın təfsirində İbn Abbas ilə buyurur radiyallahu anhu, yəni təab ol ya yəni, nə deməkdir? Festemi lahu və ansit. Yəni ona qulağaz və sakit ol. Sus və Qur'anı qulağaz. Sonra Allah təala bu sözü: Summa inna aleyna bayane. Sonra onun bəyanı bizə aittir. Və İbn Abbas buyurur: Summa inna aleyna an taqra'ah. Sonra onu oxutmaq bizə aittir. Fə kan Rasulullah sallallahu əleyhi və səlləm bundan sonra, əgər Cibril ona gəlsə, dinləyirdi. Əgər Cibril getsə, Nəbi sallallahu əleyhi və səlləm onu oxuyurdu, necə oxudu. Bu ayələr gəldikdən sonra Peyğəmbər sallallahu əleyhi və səlləm yəni Cibril əleyhissalam gələndə onun tam oxunuşuna qulaq asırdı. Sonra Cibril ayrıldıqdan sonra Peyğəmbər sallallahu əleyhi və səlləm Cibril oxuduğu kimi aləyhissalam Qurani oxuyurdu.